Laçmaz şəhərindəki Çənlibel parkında görkəmli Azərbaycan şairi və mütəfəkkiri İmadəddin Nəsiminin abidəsinin və yeni inşa olunan 35 metr hündürlüyündəki Xaçmaz qülləsinin açılışı olub. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünə təsadüf edən açılış mərasimində Xaçmaz sakinlərinə konsert proqramı təqdim edilib. Şəhərin girişində yerləşən 8 mərtəbəli qüllə Çənlibel parkına əlavə gözəlliyi verir. Qüllədə uşaq əyləncə mərkəzi və müşahidə məntəqəsi fəaliyyət göstərəcək. Xaçmaz cəmaatı olaraq bu gözəl qüllənin açılışına yığışmışıq və qüllənin açılışını məhz belə bir günə təsadüf etməsi bizim üçün çox böyük əhəmiyyət danışır. Gənclər siyasət üçün də çoxlu işlər görüb, ona minnətdarıq. Hamımız yeri gəlində vallahi Heydər Əliyev kimi prezident, lider olmayıb. Bundan sonra da ola bilməz. Qüllənin hər birinin sahəsi 100 kvadrat metr olan ilk 4 mərtəbəsi uşaqların ixtiyarına veriləcək. Yuxarı mərtəbələr isə şəhəri müşahidə etmək üçün nəzərdə tutulub. Parkda dincələnlər burada quraşdırılan durbinlər vasitəsilə uzaq məsafədə yerləşən mənzərələri də seyr edə biləcəklər. Qüllənin başında isə hər tərəfdən görünən 4 saat quraşdırılıb. Çənlibel parkı Xaçmaz şəhərinin giriş hissəsində yerləşdiyindən buranı yerli sakinlərlə yanaşı çoxsaylı turistlər də ziyarət edir. 6 hektara yaxın ərazisi olan parkda xalq qəhrəmanı Koroğlunun at üstündə heykəli ucaldılıb. Burada çoxsaylı əyləncə və yaşayış obyekti də fəaliyyət göstərir. Elnur Abdurrahmanlı, Qismət Sultanov, Xaçmaz.